Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Azərbaycan Respublikasının Rusya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazilərində fəaliyyət göstərmiş qanunsuz erməni silahlı birləşmələr tərəfindən ötən müddət ərzində törədilmiş çoxsaylı terrorçuluq cinayətlərinin araşdırılması ilə bağlı Dövlət Təhlükəsizlik Xidmətində ibtidai istintaq aparılır. Bu barədə Dövlət Təhlükəsizlik Xidməti məlumat yayıb. Toplanmış sübutlarla hazırda Ermənistan Respublikasının vətəndaşı olan 1968-ci il təvəllüdlü Ruben Karilevich Vardanyanın Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 214.1, 279.3 və 318.1-ci maddələri ilə nəzərdə tutulan cinayət əməllərinin törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Ona qarşı irəli sürülən iddiama əsasən müəyyənləşdirilib ki, Ruben Vardanyan xarici ölkə vətəndaşı olduğu halda terror təxribat erməniləri törətmək məqsədi ilə 2022-ci ilin sentyabr ayında Azərbaycan Respublikasının dövlət sərhədini nəzarət buraxılış məntəqələrindən kənar qanunsuz keçərək Azərbaycan Respublikasının Qarabağ İqtisadi rayonunda Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi əraziyə daxil olub. Həmin ərazidə Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmələrinin formalaşdırılması və fəaliyyətini təşkilində, habelə idarələrə, təşkilatlara və ayrı-ayrı şəxslərə insanların həlak olmasına və digər ağır nəticələrə səbəb olan basqınlar etmiş sözü gedən qanunsuz hərbi birliklərin silah döyüş sursat, partlayıcı maddələr, hərbi texnika və əskəri lavazimantları təhsil edilməsində iştirak edib.